Hörmətli izləyicilərimiz, əziz dostlarımız, salamlayıram sizi, hoş gördük bir daha. Azərbaycan TV yenidən efirdədir. Bugün də çox maraqlı bir mövzu ilə qarşınızdayam. Sizinlə çox vacib bir məsələ ətrafında fikir mübadiləsi aparmaq istəyirəm. Pandemiya bu günləri istər dünyanın, istərsə də Azərbaycanın, həm ictimaiyyətin, həm də medianın bir nömrəli müzakirə predmetidir. Çünki pandemiya insan sağlamlığından tutmuş iqtisadiyyata, sosial sahəyə, mənəvi, ictimai, siyasi bütün sferalara öz təsirini göstərir. Əlbəttə ki, belə bir məqamda hər bir ölkə çalışır ki, həm xalqını qorusun, həm iqtisadiyyatını qorusun, həm də siyasi maraqlarını təmin etmiş olsun. Əlbəttə ki, Azərbaycan hər zaman bu mənada qabaqcıl ölkə olub, nümunə təqdim edib. Bugün də biz bu nümunənin şahidiyik. Məhz Prezident İlham Əliyevin təşəbbüsü ilə koronavirus pandemiyasına qarşı mübarizədə qlobal səyləri birləşdirmək üçün BMT Baş Assambleyasının xüsusi sesiyası çağırılır. Eyni zamanda Prezident İlham Əliyev Dağlıq Qarabağ münaqişəsinin də həlli istiqamətində özünün siyasi təzyiqlərini göstərir. Bəyanatlarını verir, çıxışlarını edir. Müsahibələrində həm Ermənistanın faşist siyasətini ifşa edir, eyni zamanda ATƏT-in Minsk qrupunun həmsədrlərində fəaliyyətinin qənaətbəxş olmadığını üzlərinə vurur. Yəni bir sözlə, Prezident İlham Əliyev Azərbaycan dövlətini və xalqının maraqlarını qorumaq üçün siyasi mesajlarını verir və xalqın sözünü onların diqqətinə çatdırır. Yaxşı, Prezident İlham Əliyev belə bir addım atır. Xalq onu dəstəkləyir. Media bu barədə müzakirə aparır. Amma nədənsə Azərbaycanın müxalifəti olan 5-ci kolon, xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyası, onun troll qrupları, Milli Şura onun rəhbərliyi, Sevinc Osman qızı, Qənimət Zahid və başqaları erməni mətbuatında yayılan informasiyalarla sinxronluq təşkil edərək Prezident İlham Əliyevin həmin o bəyanatlarına qarşı çıxırlar. Əks mövqe ortaya qoyurlar. Soruşmaq lazımdır ki, indiki məqamda bu qədər həssas bir dövrdə Dağlıq Qarabağ məsələsi bu qədər gündəmə gəlmişkən vacibdirmi ki, ermənilərlə eyni mövqeydən çıxış edib Azərbaycan hakimiyyətini şərhləyəsiniz? Yaxşı, siz bu hakimiyyətlə yola getmirsiniz, bunu başa düşdük. Sizin siyasi məqsədiniz var. Bəs milli vətənpərvərlik, milli qürur, milli heysiyyat, Qarabağ olan sevgi, xalqın, dövlətin milli maraqları, bəs bunlar da mı düşündürmür sizi? Prezident İlham Əliyevin verdiyi bəyanatın üstündən cəmi bir gün sonra Ermənistanda bütün mətbuat bir-birinə dəydi. Onlar ekspertlər axtarmağa çalışdılar ki, Prezident İlham Əliyevin qoyduğu argumentlərə qarşı bir fikir qoysunlar. Tapa bilmədilər. Amma bunun əvəzində biz görürük ki, Əli Kərimlinin müavinləri, AXCP rəisət heyətinin üzvləri, Fuad Qəhrəmanlı, İlham Hüseyin və digərləri Azərbaycanı içəridən parçalamaq məqsədinə xidmət edən fikirlər səsləndirirlər. Bunun bir adı var, düşmənçilik, xainlik. Bu mövzudan danışarkən, əlbəttə ki, müxalifətin sanki erməniləşməsi mövzusu gündəmə gəlir. Bu məqamda mən bəzi faktları sizin diqqətinizə çatdırmaq istərdim ki, əziz dostlar, siz 5-ci kolonun, xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Milli Şuranın nə üçün erməni maraqları kontekstində mövqə tutduğunu bir daha anlamış olasınız. Başlayaq Tofiq Yaqubovdan. Bugün başda Əli Kərimli olmaqla Sevinc Osman qızı, Qənimət Zahid və başqaları Tofiq Yaqubunu bir qəhrəman olaraq təqdim etməyə çalışırlar. Güya Tofiq Yaqublu xalq və dövlət naminə öz gələcəyindən, biznes maraqlarından, pulundan keçib və canını bu xalq yolunda fəda edir. Amma əslində vəziyyət nədən ibarətdir, dostlar? Müsavat Partiyasının rəhbərliyinə
daha doğrusu başkanlığına seçkilər zamanı Tofiq Yaqublu çıxış edir və çıxışında şəxsən etiraf edir ki, o Paşinyanın adamıdır və bütün mövzularında nə yazırsa yazsın, məsələni dolandırıb gətirib Prezident İlham Əliyevə və hakimiyyətə bağlayır və beləliklə də hakimiyyəti şərləyir. Biz Paşinyanın adamlarıyıq, Ermənistanın adamlarıyıq. Biz Ermənistanı təbliğ edirik, Paşinyanı təbliğ edirik. Biz, məsələn, şəxsən mən nədən yazıram ekologiyadan, filologiyadan, nədən hərif, frib, məntiq aktarıb onu calıyıram İlham Əliyevə? Bundan açıq etiraf mı olacaq? Yaxud da götürək Tofiq Yaqublunun kürəkəni Seymur Həzini. Seymur Həzi Əli Kərimlinin müavinidir. Bu adam da ermənilərə xüsusi rəğbətlə seçilir. Təsəvvür edin ki, canlı yayında deyir ki, ermənilər bizim düşmənimiz ola bilməz. Buyurun, kadrlara baxın. Baxın, erməni bizim düşmənimiz ola bilərmi? Ola bilməz. Niyə olmasın? Həssi deyim. Mənim, Mənim düşmənimdir, çünki mənim iki əmimi kəsmişlər. Mən bütün hallarda millətlərə bu kütləvi belə deyək, mənfi münasibətin əleyhinəyəm. Mən ümumiyyətlə o siyasətin əleyhinəyəm ki, biz erməniləri həmişə hər vaxt özümüzə düşmən kimi təqdim edəməliyik. Görürsünüzmü? Bir ailənin içində olan qaynata və kürəkən əlbəttə ki, erməni mövqeyindən çıxış edirlərsə, demək ki, erməni mənbəyindən də qidalanırlar bunlar. Onları xalqın maraqları deyil, görünür ermənilərin maraqları düşündürülmüş kimi ermənilərlə dostluq, qardaşlıq münasibətlərin qurulmasına maraqlıdırlar. Yaxud götürək Əli Kərimlini, Sevinç Osman qızını. Onların canlı efirində Əli Kərimlinin trollarından biri zəng edir və sanki ictimai şuura Qarabağ bizə lazım deyil mesajını verməyə çalışır. Buyurun dinləyək. Adam indi Qarabağdan danışanda ürəyi ağramıyor artık. Bu ne kadar da ağır olsa ama biz gerek bunu diye ki artık Qarabağ milli ideologiyamızdır bizim. Görürsünüz mü əziz dostlar? Esas məqsəd Azərbaycan dövlətinin ve xalqının milli maraqlarına zərbə vurmaqdır. Burada esas məqsəd Qarabağı yaddan çıxartmaqdır. Esas məqsəd ermənilərin maraqlarını təmin etməkdir. Erməni mövqeyindən çıxış edən təkcə Azərbaycan Xalq Cəbhəsi Partiyası deyil, eyni zamanda Milli Şuradır. Milli Şuranın sədri olan Cəmil Həsənli görün, nə deyir? Bu günləri Ermənistanın baş naziri çox təmiz adamdır. Və Ermənistan baş nazirinin ailəsi kifayət qədər təmiz ailədir. Görürsünüzmü? Cəmil Həsənli üçün sanki Paşinyan bir atadır. Sanki bir çörək verəndir. Ona görə də Paşinyanı ailəsini vəsf eləyir. Və yaxud da ki, baxaq, Qənimət Zahidin hər dəfə canlı yayında çıxış edən Arif Məmmədov. Bu, həmin Arif Məmmədovdur ki, status yazaraq deyir ki, 20 ildir Avropada yaşayıram, normal insanlar içindəyəm. 3 gün Bakıda qaldım və qocaldım. Görün, bu nə qədər Bakıya, Azərbaycana nifrət edirsə, nifrətini gizlədə bilmir. Və bunun müqabilində çıxır canlı yayımda ermənilərin, düşmənlərin, təcavüzkarların ölən əskərlərinə şəhid deyir. Onların deməli şəhid ailəsinə 4 dəfə bizim şəhid ailəsindən daha çox müvaminət verir. Görürsünüzmü nə qədər erməni mövqeyində olan birisidir? Bu Milli Şuradır, Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Onlara ruporluq edən Sevinc Osman qızıdır, Qənimət Zahid və başqaları. Bütövlükdə erməni milli maraqlarından çıxış edən şəxslərdirlər. Siz erməni mətbuatını izləmiş olsanız görəcəksiniz ki, Azərbaycanla bağlı istənilən siyasi mövzuda ya Əli Kərimliyə, ya Cəmil Həsənliyə, ya Gültəkin Hacıbəliyə, ya Tofiq Yaqubluya, ya da başqasına dərin bir istinad var. Bununla da sanki həm erməni ictimaiyyətinə, həm də dünya ictimaiyyətinə göstərirlər ki, Azərbaycan daxilində bax, bu cür İyrənc proseslər gedir, onlar bir-birini qırırlar. Bizim heç bir işimiz yoxdur bu məsələdə. Elə ötən gün ortaya çıxmış biabırçı videoda biz bir daha erməni mövqeyini görürük. Gültəkin Hacıbəyli, Cəmil Həsənli sevinərək bir-birini təbrik edirlər ki, neftin qiyməti 14 dollara düşüb. Ay millət, xəbəriniz var, xəbəriniz var. Hamınızı təbrik edirəm yeri gəlmişkən. Neft 14 dollardır. Yaxşı, Azərbaycan nefti 14 dollardır. Bəli. Cəmil Bəlim, şəxsən,
şəxsən mən də bugün sizdən təbrik qəbul edə bilərəm. Neft 14 dollara düşməyə münasibəti ilə. Hə, ad günüm olmasa da. Bu bilirsən, düzdür. Son həddə olsaydı təbrik eləmək olardı, amma son həd deyil də. Sürüşmə prosesi. Sürüşmə prosesi. Sürüşmə prosesi. Ya sor eləyər. Yəni xalqın pensiyası kəsiləcək, maaşı kəsiləcək, iş yerləri ixtisar olunacaq, dövlətin maddi təminatı zəifləyəcək. Beləliklə də nə olacaq? Bunlar hakimiyyətə göy gələcəklər və bundan qazanan kim olacaq? Ermənilər olacaq. Əlbəttə ki, bütün bunlar bir daha isbat edir ki, bu şəxslərin əsas mövqeyi, əsas münasibəti, düşüncəsi və təbii ki, təfəkkürü erməniçiliyə xidmət etməkdən keçir. Əziz dostlar, siz bu adamları yaxşı-yaxşı tanıyın. Onlar heç bir halda Azərbaycanın milli maraqları naminə çalışmayacaqlar. Xırda bir xatırlatma edim sizə. Əli Kərimli, əgər bu qədər vətənpərvərdirsə, onu Qarabağ, Azərbaycan və Azərbaycan xalqı, Azərbaycan dövləti və xalqı maraqlandırırsa, niyə oğlunu qaçırıb Amerikaya? Niyə qızını və kiçik oğlunu Böyük Britaniyaya qaçırıb? Bütün ailə sərvətini Londona yığıb. Götürək Cəmil Həsənini. Niyə Cəmil Həsənini Azərbaycandan qaçıb Amerikada oturub? Qızını da bir ingilisə ələ verib, onu da özü ilə aparıb. Niyə Sevinç Osman qızı iki qızını da götürüb qaçıb Amerikada oturub? Niyə Qənimət Zahid ailəsini də götürüb Fransaya qaçıb? Niyə Arif Məmmədov ailəsini götürüb Almaniyaya qaçıb? Və yaxud da ki, bu yaxınlarda anasının erməni olmasından bağlı faktın bəlli olduğu Emin və Mehman Hüseynovlar. Onlar niyə ölkədən qaçıblar? Əgər siz xalq uğrunda mübarizə aparırsınızsa, siz ölkədə qalmalısınız. Xalqın qarşısında getməlisiniz. Və demək ki, sizin məqsədiniz xaricdən sizə yardım edənlərin maliyyə dəstəyini almaqdır. İndi Mehman Hüseynov bir kampaniya qurub, güya özünü qəhrəman kimi göstərib pul yığıb və güya bir gün ərzində də ona 140 min manatdan artıq pul yığıldı. Azərbaycandan bəlkə də 3-4 nəfər hansısa troll ona pul göndərə bilərdi. Amma o pulun böyük əksəriyyətini əminliklə deyirəm ki, erməni lobbisi yığıb. Mehman Hüseynova yardım kampaniyasında müddətdə tələb olunan pul toplandı. Mən sizdən tam razıyam. Yəni biz mən görürəm ki, hansısa siyasi dələduzlar pul yığmaqla məşğuldurlar və onlara pul köçürürlər. Anası erməni olan mehmanı heç vaxt ermənilər kənara atmazlar. Xüsusilə də Azərbaycan hakimiyyətinə şərt atmaqda ixtisaslaşmış qardaşı olan bir mehmandan söhbət gedir. Ona görə də dostlar, siz bu insanları yaxşı-yaxşı tanıyın. Bilin ki, bunlar tarixin heç bir mərhələsində Azərbaycana xidmət edən şəxslər olmayıblar, olmayacaqlar. Onlar bu Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün sumbatyanlardan bu tərəfə keçməyəcəklər. Öz fikirlərinizi yazmağı unutmayın. Öz fikirlərinizi mütləq status post şəklində bildirin ki, daha geniş ictimaiyyətimiz bu erməni pərəstləri daha yaxından tanısın, onların əsl xislətini başa düşmüş olsun. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına olur? Elə İlham Əliyev yaxşı.